Bizim ərizə imzalamadım, imzalamayacağım da. Ta ki mənim təzminatımı ödəməyincə. Təzminat verirəm. 3 aylıq heç olmasa mən iş tapana qədər təzminatımı ödəsin. Firuzə Mirağa qızı, eyni mən də bəzi işçilər kimi işdən çıxarıldım və dedilər ofisə gəlin. Ofisə getdik, ərizə yaz. Yazmasan da zaten ayın 21-i müqavilə vaxtın bitir. Ya müqaviləyə imza atırsan, işdən azad olursan, ya da ki ayın 31-nə kimi imza at ki, ayın axırına kimi maaşını işləyib ala biləsən. Bunu təzminatın ödəməliyəm. Və bizə deyirlər ki, zaten müqaviləviz bitib. Çıxmalısınız, ya 21-də imzalayıb müqavilə çıxacaqsan, ya da ki məcburiyyəsiz ki, mən ayın 31-nə kimi işləyirəm, ondan sonra işdən azadam. Onda sizdən kimsə yaxınlaşsın. Məsələn, mən özüm şəhid ailəsiyəm, düzdür. Atamla bərabər də gəlmişəm yuxarı. Mənim işdən çıxardır ixtisarla, heç bir təzminat ödəmədən, heç bir kompensasiya vermədən. Niyə görə mən işdən çıxardır? Mən illərimi sərf eləmişəm bu şirkətə. 8 il, 9 il, 10 il işləyənlər var. Kimsə dünən gəlib məni işimə ixtisar qoyursa, mən təzminatımı istəmək haqqımdır. Mən də burada sizin işimi işləyirəm. Yəni bilmirəm sizi aşağı niyə göndəriblər, amma bilsinlər onlar. Dünən İlqar Qarabağlı mənə zəng eləyir. Deyir ki, Həsənova Hakimə Fikrət qızı, həmçinin də Hikmət Həsənovun bacısıyam. Yəni onu da hamı tanıyır, şəhiddir, Gəncə şəhidi. Və hamı da bilir bunu. Bu xanımların yığılmağını da bilirik. Nəyə görə gəlmişik? Təzminatımızı istəyirik. Biz 10 gün ərzində heç bir yerdən iş tapa bilmərik. 10 gün ərzində çox qısa bir müddətdir. Hətta ən azı 3 ay belə qısa bir müddətdir. Sizdən nə tələb edirlər? İşdən çıx, vəssalam. Mənim müqavilə müddətim bitib. Mənə zəng eləyib səhər tezdəndən Fatimə Həbibova deyir ki, İşdən çıx, gəl ərzəvi yaz, çıx işdən. Yoxsa səni başqa aktlarla işdən çıxardacaqlar. Məni hansı aktlarla işdən çıxardacaqlar? Səni başqa şirkətlər işə götürməyəcək. Niyə görə götürməyəcək? Hansı səhvimə görə götürməyəcək? Yəni istəsə səsləri göstərə bilərəm. Hədə qorxu ilə yazdırıblar. Səs var məndə. Fatimə Həbibova yazıb ki, kim adını yazmayıb bura, tez adını yazsın. Niyə azsız imzalamısınız? Kim kimə məcbur eləyə bilər ki, məcbur ərizə yazsın? Könüllü yazmadığım şəkildə. Neçə ildir işləyirsiniz burada? 4 il. 4 il ərzində bu cür problemlərlə üzləşirsiniz? Heç vaxt. Marsı keçəndən problem. İşə götürən və işə götürülən arasında müqavilə yoxdur. 17 fevralda mənə müqavilə sürəti verilməyib ki, mən bilim ki, 3 aydan sonra işdən çıxacağım. Özünüzü təqdim edin. Çərkəzadə Günmira, 3 ilə yaxındır ki, Ruji Delta qrupda çalışıram. Mars versi keçəndən sonra 10 gün ərzində bizə vaxt qoyuldu ki, ayın axırına qədər iş tapın çıxın. Mən işləyə necə iş tapıb çıxa bilərəm ki? Yəni, heç bizə vaxt qoyulmadı, bəli. Müqaviləniz bir tərəfə sonra bağlayırsınız, mən özüm ərizə imzalamadım, imzalamayacağım da. Ta ki mənim təzminatımı ödəməyincə. Təzminat verir. Nə qədər məbləğində təzminat verir? Ən azından 3 aylıq. Ən azından da 3 aylıq heç olmasa mən iş tapana qədər təzminatımı ödəsin, başqa heç nə. Başqa işə gedirik, biz stajımız. Bərova Bəhruzə Mirağa qızı, yəni mən də... Nə qədər yenidən? Mən Cəfərova Bəhruzə Mirağa qızı. Niyə aidiyyat adam gəlmir görüşə? Niyə dünən bizi Deltaya yığan İlqar Qarabağlı bugün burada yoxdur? Niyə? Axtarır da niyə? Niyə mən gəlib mühafizənin rəisi ilə söhbət eləməliyəm? Biz haqqımızı kimdən tələb edəyəm? Niyə 38-40 yaşında qız gəyib iş axtarmalıdır haradasa? Mən şəxsən 40 yaşım var, deyilər ki, sən... Mən 40 yaşım var, deyilər ki, qocalmışsın, sənə heç yanı iş verə bilməyəcəm. Mən nə edəcəm? Bir dənə 70 uşaq saxlayıram. Haradan gedib, get sürükəçilik eləməliyəm. Bir 3 ay əvvəldən desədir, ələsə başıma bir çayrı qıla bilərdim. İndi nə edəcəm? Kimdən gedib götürəcəm? Bəli, 3 aylıq müqavilə. Haradan gedib, işə müraciət edirəm, gelib qocalmışsın. 40 yaşım var, səni götürmürəm. Mən də 70 uşaq saxlayıram. Nə edəməliyəm? Nə yedirtməliyəm o uşağa mən? Özü uşağımın gözü də görmür. Siz yaxınlaşırsınız da reportaj görürsünüz. İşçilər buradan çıxmasın, hamımız sözümüzü deyirik. Qızlar su içmir, hamısı su içir. Bu elə bir bunlar danışıb yorulur. Sən dedin ki, sağ ol, ayaz yazın. Nə olsa oğlanla da mətin içməsindən.
Bizə indi burada savadsız deyirlər də. Biz bu savadsızların, biz bu bilməyən, əmək məcəlləsinin qanununu bilməyənlərin çörəyi ilə Marsol Versa ayaqda durur. 47-ləri mağazada doğrayanda qolumuzun ağrısından yatamadığımız gecələr. Ankor endirimə düşəndə mağaza süründüyümüz vaxtlar. Mən deyirəm ki, yoldaşlarım fərqli qayda müraciətlərim götürərək və onların kömək eləməyə çalışaq. Məsələn, yəni burada problem deyil. Siz bilirsiniz, ya İlqar Qarabağlı məsələni həll edə bilməz. Mən məsələn, ki deyir axı. Baxın niyə zəng eləyir? Elə deyil də, xanım. Gəlin bir-birimizə biz anlaşılıq, mədəni şəkildə biz normal insanlar bir-birimizi başa düşürük. Siz fərdi qaydada şikayətlərinizi verin, mən özüm götürürəm şikayətlərinizi və bu məsələ araşdırılsın. Qanunvericiliyə uyğun bu məsələ həllini tapacaq. Yəni, yalnız və yalnız qanunverici. Biz şəffaf təşkilatıq. Bütün əməliyyatlar rəsmi qaydada həyata keçirilir. Bank əməliyyatlarından tutmuş əmək münasibətlərinə qədər. Hər şey qanunla tənzimlənir. Biz də ona uyğun tədbir görəcəyik. Yəni burada belə bir səs-küy salmaqla, işin normal həngini pozmaqla biz heç bir nəticə əldə edə bilmirik. Başa düşdü. Yəni mən indi siz bəli şikayət etmək sizin hüququnuzdur. Biz də bunu normal başa düşürük. Biz sizdən daha yaxşı başa düşürük ki, işdən azad olma məsələsi. Bir dəqiqə fikrimi başa salım da. Xanım, siz əmək müqaviləniz ixtam verilməyibsə, siz işdən çıxışınız barədə danışa bilmərsiniz. Məsələ necə? Verilib də. Mən sizə bir dəfə mən izah edeyim. Biz üstünə siz məndən zəhmət olmasa. Daha nə olsun? Qanunla təhsil alıb, universitet qutarıb. O mədəniyyət tərbiyə görmürdü. Yox, mən sizə bir şey deyim də. Mən otoriyyəcə çıxsam çöldə 2 saat gözlə, atamın 65 yaşı var. İndi mən sizə bir başa salım sizə. Deyim, niyə görə bəlkə də bu gecikmələr olur? Gecikmə söhbəti. Mən yox demən sizə deyim də. Müəllim, bir dənə bağışlayın sözünüzü kəsirəm. Mənim 40 yaşım var. 5 ildir bura can qoymuşam, zulüm çəkmişəm, mən burada işləmişəm. 5 ilim 3 ay əvvəlcədən bunlar deməli idi ki, siz çıxmam. Siz gedin, iş tapın özünüzə. Biz sizi son gün iş bir həftə qalmış, bizə zorla imzalatdırıb çıxartdıra bilməz. Niyə də sizə buna bağlı xəbər qalmış? Yox, heç bir xəbər qalıb olmuş. Bir dənə mənə başa salın. Ay xanım, ay bacım var. Mənə bir dənə başa salın. Kim deyib baxır sizə bunlar? Mənim 40 yaşım var. Məni kim götürəcək? Nərdə gedib işləyə bilərəm? İlqar Qarabağlı, Səxavət Məmmədov, Elvin Məmmədov. Tak, dediniz də, tak, zapomnir. Kimlər də olur? Məsələn, problem nədə Sizin əmək odaması yaxınlaşın, problem nədən qaynaqlanır? Bir dən izah edin. Məsələnin siz deyil, nədir? Hamısı araşdırırlar. Nədir mövzusu, şikayətiniz nədən ibarətdir? Bu işləmələrdən ibarətdir ki, xəbərdarlıq olunmadan hamıya məcburi ərzə yazdırılıbdır. Bəziləri yazıbdır, bəziləri yazmayıbdır. Tamam, məsələ necədir? Məsələ, ümumiyyətlə, əmək müqaviləsinin bitməsinə görə qanunvericidə xəbərdarlıq nəzərdə tutulmuyor. Yəni bu müqavilənin müddətinin bitməsi tərəflərə məlum olan məsələdir. Bu tənzimlənir əmək məcəlləsinin 73-cü maddəsinə istinadən. Yəni ona görə xəbərdarlıq məndə əmək müqaviləsi yoxdur. İşə götürən və işə götürülən arasında əmək müqaviləsi bağlanırsa müqaviləni işlərini verməyiblər mənə. Hətta istəmişəm də verməyiblər. Mən də sizə deyirəm ki, mən dünənlərin məndə səs yazısı da var. Mən dünən gəldim HR-a, əmək müqaviləmin kopyasını istədim. Səs yazısı da məndə telefondadır. Onu da sizə təqdim eləyərəm. Mənə dedi ki, müqavilə möhürlənməyibdir. Kim dedi sizə? Tural Rəcəbəliyev. Müqavilə möhürlənməyibdir. Cavid bəy, mən demədiniz ki, atamın yanında müqavilə müddətimiz bitibdi, sizdən əlimizdən heç nə gəlmir, Elvin Məmmədovla görüşmək istəyirsiniz, buyurun görüşün. Bunu siz dediniz də mənə? Aydın da, yəni müqavilə müddəti bitdiyinə görə biz sıxdan verə bilərik. Mən dəyişən müqavilə ilə işləmişəm bugünə kimi. 6 ay, 3 ay, 6 ay dəyişən müqavilə ilə işləmişəm. Sizin səhv bildiyiniz məsələlər var, yəni qanunla tənzimlənir. Hər şey sizin bildiyiniz kimi deyil. Qanunla biz şəffaf təşkilatıq. Bütün bu proseslər əmək məcəlləsi ilə tənzimlənir. Sizinlə də müqavilə bağlanıb, əmək məcəlləsinin 47-ci maddəsinə əsasən müddətli bağlanıb. Yəni işin xarakteri mövsümü olduğu üçün... Var, bütün hamıda müqavilələr var. Yəni bizim təşkilatda müqaviləsiz heç bir şəxs yoxdur, ola da bilməz. Çünki biz elektron informasiya sisteminə hər bir şəxsin girişi var. Siz özünüz girib görə bilirsiniz, əmək şəraitinin şərtlərini görə bilirsiniz. Elə deyil, xeyr. Bütün, bax, indi bilirsiniz, sizə düşürük ki, işdən azad olma məsələsi, bir dəqiqə fikrimi başa salım da, xanım, siz əmək müqaviləniz ixtam verilməyibsə, siz işdən çıxışınız barədə danışa bilmərsiniz. Məsələ necə? Mən sizə bir dəfə mən izah edeyim. Biz üstünəm, siz məndən zəhmət olmasa. Qanunla, deməli, əmək münasibətləri müddətli əmək müqaviləsi bağlanır müəyyən bir tarixdə və o müddət müəyyən olunur. Deyək ki, fevralın 16-sı hansısa bir işçinin əmək müqaviləsi bağlanılıb, müddət müəyyən olunub 3 ay.
Mayın 16-sı həmin əmək müqaviləsi bitir. Qanunvericiliyə əsasən əmək məcəlləsinin 73-cü maddəsində belədir, izahı belədir ki, tərəf müqavilə müddəti bitdikdən sonra tərəflər 7 gün ərzində müqavilənin ləğvinə dair təşəbbüs göstərməyiblərsə, həmin müqavilə eyni müddətə uzadılmış hesab edilir. Uzadılmıyor. Baxın da, orada başqa bir şərtlər qoyulmayıb. Yəni sistemdə girib əmək müqaviləsi müddətini redaktə etməyə ehtiyac yoxdur. Qanun deyir ki, hesab edilir, söz belədir. Başa düşdünüz? Yəni həmin 7 günü gözləmək lazımdır. 7 gün başa çatdısa, həmin müqavilə əvvəl müəyyən olmuş müddəti uzadılmış hesab edilir. Və siz də 14 gün keçib. Keçibsə artıq müqavilə uzadılmış hesab edilir. Mayın 16-sı bəs niyə portal göstərmir? Portalda, baxın, portalda elektron informasiya sistemində müqavilənin müddətini redaktə etmək şərtləndirilməyib. Başa düşürsünüz? O müqavilənin müddətini göstərir. Yəni bitdiyi tarix statusuna baxsanız, siz planşetdən də girib özünüz baxa bilərsiniz. Statusdan görürsünüz ki, orada yazılır müqavilənin statusu, yazılır qüvvədədir. Əgər həmin əmək müqaviləsində xitam verilsəydi, yazılacaqdı qüvvədə deyil. Yəni siz hansı əsasla işdən azad olmuşsunuz? Heç bir səbəb. Ərzəvi yaçı. Məcəllə ilə əsasını nəzərdə tuturam. Siz fərdi qaydada bildirərsiniz, biz onu araşdıraraq. Yaxşı. Aydındır. Yəni biz sizə belə kömək edə bilərik. İlqar Qarabağlı və yaxud digər bir əməkdaş sizdən nə deyibsə və yaxud hər hansı bir sizdən normal danışılmayıbsa, biz yəni başqasının məsuliyyətini daşımırıq. Yalnız özümüzə görə. Mən də yenə də deyirəm, bu şəffaf təşkilat şəffaf təşkilatdır. Burada bütün proseslər, yəni qanunla tənzimlənir. Ona görə sizdən xahiş edirəm, gəlin normal qaydada müraciət edin. Biz yenə deyirəm, burada məsələ necədir? Delta Group Co. MMC ləğv edilib. Və biz o sosial bura biz çox yaxşı başa düşürük. İşdən azad edilməz sosial məsuliyyətdir. Bunun arxasında bir ailə məsələləri durur. İndi kapitalizm dövrüdür, gəlirlər olmalıdır. Biz bunu çox gözəl başa düşürük. Sadəcə əlimizdən bir şey gəlmirsə, yəni biz kömək edə bilməyəcəyik. Biz yalnız yenə də deyirəm, istinad edirik qanunvericiliyə. Biz fevral ayında ki, o biz Delta Group Co. MMC ləğv oldu. Biz işçiləri işlə təmin etmək üçün onları biz təkrar işə götürdük ki, yəni işlə burada da müddəti bağlamanın səbəbi mən sizə deyirəm ki, ona görədir ki, işin və istehsalın xarakterinə görə, yəni mövsümü əhəmiyyət daşıdığı üçün biz müqavilənin müddəti bağlamaq. Qanun buna bizə icazə verir. Sizinlə də müqavilə bağlanıb əmək məcəlləsinin 47-ci maddəsinə əsasən müddətli bağlandı. Yəni işin xarakteri mövsümü olduğu üçün var, bütün hamıda müqavilələr var. Yəni bizim təşkilatda müqaviləsiz heç bir şəxs yoxdur. Ola da bilməz. Çünki biz elektron informasiya sisteminə hər bir şəxsin girişi var. Siz özünüz girib görə bilirsiniz. Əmək şəraitinin şərtlərini görə bilirsiniz. Elə deyil. Xeyr. Bütün bax indi bilirsiniz. Siz savadsız deyilsiniz, siz bilirsiniz. Bilməsəniz də belə, biz işimizi məsuliyyətini bilirik. Bu xanımın müqaviləsi, bu xanımın iqtisar var idisə, iqtisar var idisə, bu xanımın təhsilsiz qol çəkilib. Bu xanımın, bu xanım maydan, may ayında, may ayında işə qəbul olunubdu. İşə qəbul olunubdu. Mayın 31 işdən çıxarılır. Mayın və adama mayın 20 neçəsi idi? 22-si. 22-si falan çağırılıb bura ofisə 10-15 gün ərzində də 15 gün keçib işləməyindən götürülüb ərizə yazdırılıbdı. Məcburi ərizə yazdırılıbdı. Və ərizədə tarix qeyd olunmayıb. Və ərizədə tarix qeyd olunmayıb. İşdən çıxmaqla bağlı. Təmsilçilərdə də elə. Bugün o təmsilçilər qorxub gəlməyiblər bura. Bizə şikayətlərinizi fərdi qaydada bildirin. Biz bu məsələni araşdıraq. Mən şəxsləri bir-bir tanımıram. Sizin indi kimdən şikayətiniz varsa bizə bildirin, biz məsələni araşdıraq. Baxın, baxın, tamam. Deməli, mən sizə bir belə məlumat verim ki, bu cari ilin fevral ayında Delta Group Co. şirkəti MMC ləğv oldu. Ləğv oldu. Bu da sosial məsuliyyət olduğu üçün biz həmin işçiləri işə götürdük ki, burada işlə təmin olunsun. Amma yəni bu bilirsiniz də bu. Baxın da, məsələ mən fikrimi izah edim ondan sonra. Biz yəni, həmin bu sosial məsuliyyətimizi bildiyimiz üçün biz işçiləri iş yerini itirməməkdən ötürü onları biz işə götürmüşük Mars quru Marsa. Yəni, sadəcə burada məsələ necədir? Biz müddətləmə müqaviləsi bağlamışıq. Bu da qanunla tənzimləndir. Qanunla da müqavilə müddəti bitdikdən sonra tərəflər müqavilənin ləğvinə dair təşəbbüs göstərə bilər. İndi də fevral ayında bağlamış müqavilə 3 aydan sonra may ayının həmin günündə müqavilənin müddəti bitir. Baxın, mən fikrimi başa çatdırım. Üzr istəyirəm. Fikrimi başa çatdırım. Mən ondan sonra sizin bütün fərdi şikayətlərinizə baxılacaq. Gəlin bir. Yazın onda.
Ne probleminiz var? Herhangi bir ne probleminiz var? Bir ay qabaqcadan bizə xəbərdarlıq olmalıydı ki, biz işdən çıxmışıq və ya 3 ayın təzminatı bizə verilməliydi. Bizə bunların heç biri də xəbərdarlıq olunmadan may ayının 16-sı 5-ci ay 2023-cü ildə müqavilə müddətim bitib, mən Lalə Alxasova Abbas qızı. Bizə işlə bağlı, yəni ki, işdən çıxardılma ilə bağlı bizə bir söz deyilmədi. Sadəcə deyildi ki, müqavilə qol çəkin, işdən azadsınız. Müqavilə müddətiniz bitib. Mənə bir ay qabaqcadan deyilsəydi, mən ən azından iş axtarardım. Supervayzerimə deyərdim, məni işlə icazə verərdi, yəni iş axtarmaqla bağlı mən müraciət eləyərdim şirkətlərə. İndi qalmışam işsiz, özüm kirayə işi ilə. Mənim indi pulumun, evimin pulunun ayın 5-i bu müdiriyyətmi, o müdiriyyətmi yoxsa kim verəcək, hə? Mənə çox maraqlıdır. Qızıma mən indi necə dolandırmalıyam qızımı? Yəni bu suala necə cavab verə bilər indi müdiriyyət? Ən azından mən dediklərimdir. Bir ay qabaqcadan işlə təmin olunmalıydıq, 3 ayın təzminatı verilməli idi ya da işlə bağlı, yəni deyilməli idi ki, sizi işdən çıxardırıq, özünüzə gün ağlayın. Bizə heç nə deyilməyib bu barədə. Tamam. Çox xahiş edirəm buna bir əncam çəkilsin. Çox xahiş edirəm. İşsiz qalmışıq, ən azından təzminatımız verilsin ki, biz də işsizliyə gedək, yəni dostluğa gedək, bizi orada işlə təmin eləsinlər. Çox sağ olun. Aydın. Məsələ necədir, xanım? Fikirlər necədir? Burada yəni xanımların səhv bil, özlərinin doğru bildiyi, lakin yanlış olan fikirlər var. Burada qanunla əmək müqaviləsinin müddətinin bitməsinə dair qanunvericilə xəbərdarlıq nəzərdə tutulmur. Yəni müqavilənin müddətinin bitməsi tərəflərə məlum olan məsələdir. Burada sosial məsələlərə qaldıqda biz onları çox gözəl başa düşürük. Yəni biz özümüzü onların yerinə qoyuruq. İnsan yəni bu təminat məsələsidir. Bu ondan ötürü bunlar öz gəlirlərini itirməməkdən ötürü onlara iş də təklif olunub başqa bir işlər, yəni başqa bir segment üzrə məhsul satışı. Sadəcə o xanımlar öz əvvəlki şərtlərlə işləmək istəyirlər. Şərtlər dəyişmir, sadəcə əvvəlki məhsullarla işləmək istəyir. Və ona görə də bizim həmin o yeni təklif etdiyimiz işləri qəbul eləmir. Ona görə də biz məcbur qalırıq ki, müqavilə müddəti bitibsə, əmək münasibətləri davam etdirmək, etdirməməyə məcbur qalırıq. Amma qanunla təzminat, o cümlədən xəbərdarlıq məsələləri, yoldaşlar onu səhv bilir. Qanunda, yəni onlar bizə qarşı tərəfdə olsalar belə, mən onlara hüquqi yardım göstərməyə hazıram. Qanunvericiyə onlara izah etməyə hazıram. Mən müəssisənin kadr əməliyyatları və analitika şöbəsinin rəhbəriyəm. Cavid Əhədov. Aydındır. Yəni bu biz yenə də bunların xanım yoldaşların şikayətlərini qeydə alacağıq və məsələyə hüquqi yardım göstəriləcək.